Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Oktyabrın 9-da Hunguk'da vəfat edən əməkdar incəsənət xadimi Ruhengiz Qasımova ilə vida mərasiminin keçiriləcəyi yer değiştirilib. Axşam Nüqtaz xəbər verir ki, bu barədə APA'ya əməkdar artist Tahir İmanov açıqlamasında deyib. O bildirib ki, mərhum bəstəkarla vida mərasimi sabah saat 13-dən 16-ya dək Təzə Pir Məscidində olacaq. Qeyd edək ki, bundan əvvəl vida mərasiminin Heydər Məscidində keçiriləcəyi bildirilmişdi. Bəstəkarın nəşi sabah Bakıya gətiriləcək və Yasamal qəbristanlığındakı ali məzarlığında dəfn ediləcək. Allah rəhmət eləsin.